Heydər Əliyevin müəllif olduğu və 1995-ci il noyabrın 12-sində qəbul olunan müstəqil Azərbaycanın ilk konstitusiyası müstəqil dövlətçiliyimizin hüquqi, siyasi və mənəvi əsaslarını müəyyənləşdirdi. Eyni zamanda Azərbaycançılıq ideyasının, milli iradənin və dövlət suverenliyinin yazılı ifadəsi kimi tarixə düşdü. 1990-cı illərin əvvəllərində torpaqlarımızın bir hissəsi işğal altında idi. Bu həm də milli iradənin sınağa çəkildiyi bir dövr idi. Buna görə də yeni konstitusiya təkcə vətəndaşların hüquqlarını müəyyən edən sənəd deyil, həm də azadlıq uğrunda mübarizənin hüquqi manifesti idi. Konstitusiyanın 11-ci maddəsi dövlətin ərazi bütövlüyünün pozulmaz olduğunu təsbit edir. Məhz bu maddə sonraki illərdə Azərbaycanın beynəlxalq hüquqa əsaslanan mövqeyinin dayağı oldu. 44 günlük Vətən müharibəsi və 2023-cü ilin antiterror əməliyyatı ilə Azərbaycan bu konstitusiyon hüququn praktik icrasını təmin etdi. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən islahatlar Azərbaycanı regionda suveren, güclü siyasi iradəyə malik ölkə kimi tanıdır. Bu həm də bizim konstitusiyanın təsdiqlənmiş gücüdür. Biz Azərbaycan milli kulinariyasının araşdırılması, təbliği və dünyaya inteqrasiyası ictimai birliyi olaraq xalqımızın milli mənəvi dəyərlərinin yaşadılması, gələcək nəsillər ötürülməsi istiqamətində fəaliyyət göstəririk və bundan sonra da öz fəaliyyətimizi uğurla davam etdirməyə çalışacağıq.